Azeri torpağının hamımız evladıyıq. Başı bizim anamız. Salam, boşsuz? Yo, tək falan. Mən zarafat eləmirəm. Amma mən zarafat edirəm. Yasamalı neçəyə gedərik? 5 manat. Aşağı yeri var. 4 manat verərsən. Bir az da aşağı eləmək olar. 3 manat verərsən gedərik. Bir az da düşə bilərsiniz. 2 manat. Bir balaca da ucuz ola bilər, balaca. 1 manat. 1 manat. Ondan aşağı yeri yoxdur. 60 qəpik necədir? Yaxşıdır, amma ən ucuz yeri 60 qəpikdir. Xeyr, 30 qəpik. Bir az da ucuz olsaydı. Ən aşağı yeri 10 qəpik. Bir balaca da düşə bilərsiniz. Əşi, mən sənə pul söhbət eləməyəcəm, oturaq aram sən. O gündə İstanbula bileti belə aldım, 450 manata bilet olar. O qədər qiyməti saldım ki, axırda onlar mənə 50 manat borcdur aldılar.